Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV nəfərində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Buraxılışımızda nələrdən agah olacaqsınız? Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq, daha sonra təfərrüatı ilə davam edəcəyik. Qarabağ məsələsində mən də günahkaram. Ermənistan prezidentindən gecikmiş etiraf. Xocalıda aşkar edilən kütləvi məzarlıqdan daha bir az yaşlının qalıqları tapıldı. Baş prokurorluq məlumat yaydı. Psixoloq tanıyıram, adını çəkmərəm burada, tanıdığım adamdır. Əvvəl maklir idi, indi olub psixoloq. Azərbaycanda bu peşə sahiblərinə niyə heç kim güvənmir? İndi isə daha ətraflı. Xocalıda aşkar edilən kütləvi məzarlıqdan daha bir az yaşlının qalıqları çıxarılıb. Bu barədə baş prokurorluq məlumat yayıb. Xəbər verildiyi kimi işğaldan azad edilmiş Xocalı şəhərinin mərkəzində, keçmiş xalça fabrikinin yaxınlığında, həyata keçirilən əsaslı bərpa quruculuq işləri çərçivəsində aparılan qazıntı işləri zamanı bastırılmış vəziyyətdə kütləvi insan qalıqlarının aşkar olunması faktı ilə bağlı Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsində araşdırma aparılır. Qeyd olunan ərazidə davam edən baxış istintak hərəkəti nəticəsində bugün daha bir az yaşlıya aid insan qalıqları aşkar edilib. Bununla da kütləvi məzarlıqda bastırılan insan qalıqlarının ən azı 5 nəfər şəxsə, onlardan 2 nəfərinin az yaşlı olması ehtimal olunur və qeyd olunan şəxslərin qeyri-insani rəftara və fiziki zorakılığa məruz qalması müəyyən edilib. Hazırda ərazidə bastırılmış insan qalıqlarının tam müəyyən olunması istiqamətində hadisə yerinin müayinəsi davam etdirilir. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcəkdir. Xarici İşlər Naziri Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsinin hazırladığı illik hesabat üzrə qəbul edilən qətnaməyə münasibət bildirib. Nazirliyin sözçüsü Ayxan Hacızadə bildirib ki, rəsm Bakı ölkəmizə qarşı müddəaların əks olunduğu hesabatı qətiyyətlə pisləyir və rədd edir. Ölkəmizə qarşı müddəaların əks olunduğu ümumi xarici və təhlükəsizlik siyasətinin həyata keçirilməsi haqqında illik hesabatı qətiyyətlə pisləyir və rədd edirik. Bu, Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsi tərəfindən hazırlanmış ümumi xarici və təhlükəsizlik siyasətinin həyata keçirilməsi haqqında illik hesabatı üzrə qəbul edilmiş qətnaməyə dair şərhində bildirilib. O qeyd edib ki, Azərbaycana qarşı aparılan qarayaxma kampaniyasının tərkib hissəsi olan bütün faktların təhrif olunduğu, böhtan xarakterli və tamamilə əsassız bu müddəalar Avropa İttifaqının ümumi xarici və təhlükəsizlik siyasətinin gələcəyinə dair ciddi suallar yaradır. Təəssüf ki, xarici və təhlükəsizlik siyasətinə dair dayaz yanaşmanın əksi olan bu hesabat həm də Avropa Parlamentinin üzvlərinin populist siyasətin əsiri olduqlarını, həmçinin regionumuzla bağlı düzgün strateji yanaşma inkişaf etdirməkdən nə qədər uzaq olduqlarını göstərir. Bəyanatlarında ərazi bütövlüyü və suverenliyə hörməti aşılayan Avropa İttifaqının bir qurumu olan Avropa Parlamentinin Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı nümayiş etdirdiyi bu hörmətsizlik, ölkəmizin öz suveren ərazilərində heç bir mülkə əhalinin hədəf alınmadığı antiterror tədbirlərini pisləməsi və ərazilərimizdə separatçılığın və Ermənistanın keçmiş işğalçılıq siyasətinin təşviq olunması bir daha göstərir ki, Avropa Parlamenti üçün beynəlxalq hüquq və Avropa İttifaqının maraqları yox, parlament üzvlərinin şəxsi maraqları üstünlük təşkil edir. Ayxan Hacızadə vurğulayıb ki, nə qədər ki Avropa İttifaqı öz qurumlarında baş verən özbaşınalığa son qoymayacaq, qurumun xarici və təhlükəsizlik siyasəti beynəlxalq münasibətlər sistemində öz utopik yanaşmalarının əsiri olmaqda davam edəcək. Özünü sülh carçısı kimi göstərməyə çalışan Avropa İttifaqı Azərbaycanın qarşı sərgilədiyi mövqe ilə əsl simasını nümayiş etdirib. Bu dəfə Avropa İttifaqının Ermənistandakı missiyası təşkilatın bayrağı və emblemi olan avtomobillərlə Ermənistan-Azərbaycan şərt sərhədinə gəlib. Rəsmi Bakı Avropa İttifaqının Ermənistandakı missiyasının bir qrupunun təşkilatın bayrağı və emblemi olan 5 avtomobillə Ermənistan-Azərbaycan şərti sərhədinə gəlməsini qeydə alıb. Bu barədə Kaliber Az öz mənbələrinə istinadla xəbər verir. Bildirilib ki, karvan Arazdəyən qəsəbəsində şərti sərhədin bu hissəsində gərginlik səbəbindən tikintisi dayandırılmış metallurgiya zavoduna, eləcə də
Paryursevak kəndinin cənub-qərbindəki əraziyə yollanıb. Məlumata görə 20-yə yaxın mülki geyimli şəxs ərazidə foto və video çəkib, ərazini müşahidə edib. Qeyd edək ki, missiyanın regiona bu səfəri əvvəlcədən planlaşdırılmayıb və bu, Azərbaycan tərəfinə təqdim olunan monitoring cədvəlinin tarixi, vaxtı, marşrutu və koordinatlarına uyğun gəlmir. Bildirilib ki, bundan sonra Avropalı kəşfiyyatçılar itkin düşmüş hərbçimizin ermənilər tərəfindən əsir götürüldüyü Laçın rayonuna doğru gediblər. Əldə edilən məlumata görə, Avropa kəşfiyyatçıları metallurgiya zavodunun tikintisini bərpa etməyə çalışacaqlar. Xatırladaq ki, Ermənistan tərəfi ESPO konvensiyasını pozaraq sözü gedən müəssisənin tikintisini aparmağa çalışır, bununla da Azərbaycanın və bütün regionun ekologiyasını təhlükə altına alır. Onun tikintisinə qərb sərmayələri yatırılıb və vəziyyətin bu istiqamətdə gərginləşməsi də qərbin Cənubi Qafqazda destruktiv hərəkətləri modelinə uyğun gəlir. Dərhal xəbərdarlıq edirik. Bu zərərli obyekt Azərbaycanın sərhədində tikilsə, onun perimetrində olacaq hər kəs, erməni hərbçilər və sərhədlərimizin yaxınlığında möhkəmlənmiş Avropa neosəlibçilərinin dəstəsi ilə birlikdə məhv ediləcək, deyə məlumatda qeyd olunub. Ermənistan prezidenti Bağdatda erməni icması və təşkilatlarının nümayəndələri ilə görüşdə gözlənilməz açıqlama verib. Xaçaturyan 90-cı illərin sonunda yaranmış vəziyyəti düzgün dəyərləndirə bilmədiklərini etiraf edib. Qarabağ məsələsində Ermənistanda yaşayan siyasətçilərin günahkar olduğunu vurğulayıb. 90-cı illərin sonundan sonra yaşadığımız vəziyyətə real baxmadıq. Bunu Ermənistan prezidenti Vaqın Xaçaturyan Bağdatda erməni icması və təşkilatlarının nümayəndələri ilə görüşündə deyib. O həmçinin Qarabağ mövzusuna da toxunub. Biz malik olduğumuz potensialı reallaşdıra bilmədik. Bunun nəticəsində arzuladığımız şeyə sahib olmaq imkanımız olacaqdı. Biz bu fürsəti itirdik. Mən heç vaxt qiymət vermirəm, amma Qarabağ məsələsində hamımız günahkarıq. Biz yaşadığımız vəziyyəti real qiymətləndirə bilmədik və bu vəziyyətdən çıxış edərək qonşularımızla həm Qarabağ, həm də Qarabağda yaşayan ermənilər üçün ləyaqətli bir həll yolu tapmağa çalışdıq. Ermənistan prezidenti Vaqın Xaçaturyan erməni icması ilə görüşdə Azərbaycan və Türkiyə ilə münasibətlərin normallaşması prosesindən də danışıb. Bildirib ki, rəsmi İrəvan qonşularla münasibətləri danışıqlar yolu ilə həll etmək istəyir və Ermənistan bu məsələdə qətiyyətli mövqe nümayiş etdirir. Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı qərarı ölkədə də bir mənalı qarşılamayıb. Belə ki, parlamentin sədri Alen Simonyan ölkəsinin bu təşkilatdan çıxmaqla bağlı qərar vermədiyini açıqlayıb. Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq qərarı yoxdur. Bu barədə brifinqdə ölkə parlamentinin spikeri Alen Simonyan açıqlama verib. Deyib ki, rəsmi İrəvan sadəcə ölkə üçün mümkün variantları müzakirə edir. Heç bir vektorun dəyişdirilməsi və ya buna bənzər bir şeydən söhbət getmirdi. Biz Ermənistanı təhdid edə biləcək təhlükələri azaltmaq üçün nə etməli olduğumuzu müzakirə edirik. KTMT-dən çıxmaq barədə qərar yoxdur, amma biz bunu istisna eləmirik. Cəmiyyətimiz də bundan danışır. Deyə bilərik ki, belə bir tələb irəli sürür. Spiker həmçinin Ermənistan-NATO əlaqələrindən də danışıb. Deyib ki, rəsmi İrəvan heç vaxt alyansda olmaq imkanını müzakirə etməyib. Lakin Avropa İttifaqı ilə münasibətləri gücləndirir. Onun sözlərinə görə Ermənistan Avropa İttifaqı üzvlüyünə namizəd olmaq imkanları barədə düşünməlidir. Avroviziya mahnı müsabiqəsinin təşkilatçısı İsrailin təklif etdiyi ikinci mahnını da rədd edib. Səbəb isə musiqinin çox siyasi olması göstərilib. Məlum olub ki, musiqinin sözlərində oktyabrın 7-sində İsrail və Həmas arasında başlayan münaqişə barəsində siyasi motivlər öz əksini tapır. Avroviziya mahnı müsabiqəsinin təşkilatçısı İsrailin təqdim etdiyi ikinci mahnını da siyasi motivli olması səbəbindən rədd edib. Ölkənin Xarici İşlər Nazirliyinin yaydığı məlumata görə, qərar Dance Forever, yəni Ömürlük Rəqs adlı musiqi parçasına aiddir. Məlum olub ki, bundan əvvəl Avropa Yayın Birliyinə təqdim edilən October Rain, yəni Oktyabr Yağışı adlı mahnıda olduğu kimi, ikinci musiqinin sözlərində də Oktyabrın 7-sində İsrail və Həmas arasında başlayan münaqişə barəsində siyasi motivlər öz əksini tapıb. Qeyd edək ki, qurum siyasi mesajların istifadə olunduğu musiqinin sözlərində dəyişiklik edilməsi üçün İsrailə müraciət ünvanlayıb. Lakin İsrail Avropa Yayın Birliyinə təqdim etdiyi mahnının melodiya və sözlərində dəyişiklik etməkdən qəti şəkildə imtina edib. Bu səbəbdən də musiqi Yayın Birliyi tərəfindən rədd edilib. Məlumat üçün bildirək ki, yarışma 7-11 may tarixləri arasında İsveçdə başlayacaq. Əgər İsrail müsabiqə tərəfindən qəbul edilən bir mahnı təqdim etməsə, ölkə yarışmada iştirakı üçün yararsız hesab olunacaq.
Xatırladaq ki, bundan əvvəl İsrail Prezidenti İsaq Herzog ölkəsinin yarışmada iştirakının vacib olduğunu vurğulayıb. İnsanların etirazına və boykot təşviqinə baxmayaraq, rəsmi Təl-Əviv müsabiqədə iştirak edəcəyini bildirib. Davam edirik. Cəmiyyətə psixoloqlara qarşı münasibət heç də bir mənalı deyil. Bunun səbəbi isə müxtəlifdir. Çünki bir çox insan bu peşə sahiblərinin xidmətindən razı deyil. Maraqlıdır. Ümumiyyətlə, insanlar psixoloqlara niyə güvənmir? Əməkdaşlarımız mövzunu araşdırıb, izləyək. Psixoloq yanına iş getməyə dəyməz. Elə psixoloq, həkimə getmək lazımdır xəstələr. Psixoloqun yanına niyə? Mən psixoloq tanıyıram, psixoloq tanıyıram. Adını çəkmərəm burada, tanıdığım adamdır. Əvvəl makler idi, indi olub psixoloq. Psixoloqların çoxusunun elə özlərinin psixoloji problemləri var. Kimin ki öz problemi var, başqasını daha yaxşı başa düşür. Təkcə Rus yox, elə adi Türkiyə psixoloq olsun, ya da Avropa psixoloqları olsun, onlar bizimkilərdən qat-qat daha üstündür, savadlıdır. Bir neçə dəfə olmuşam psixoloqda, nəyi bəyənməmişəm. Yəni, sanki insana elə bir suallar verirlər ki, insan ağlasın orada. Yəni, bu da düşünürəm ki, nə dərəcədə düzgündür. Yəni, sadəcə sənin yaravı qanadırlar, belə deyim. Və sən də məcbur düşünürsən ki, yəni, davamlı geçsəm nəsə düzələcək, amma insan gərək öz-özü yarasını sağaltsın. Mən psixoloqa verdiyim ödənişi 150 manatı 3 ay ora vermərəm, alaram xaricə bir bilet. Səyahət eləyərəm, bu da mənim üçün olar öz travmalarımı sağaltma kimi bir proses. Cəmiyyətdə psixoloqlarla bağlı fikirlər müxtəlifdir. Əksəriyyəti onların xidmətindən istifadənin mənasız olduğunu düşünsələr də, inkişaf etmiş ölkələrdə vəziyyət tamamilə əksinədir. Hətta qonşu ölkələrdə ən çox müraciət olunan peşə sahiblərindən biri də elə psixoloqlardır. Bəs Azərbaycanda onlara inam nə üçün arzu olunan qədər deyil? Əxlaqsızlıq yolunun yolcusu özünü psixoloq adlandırır. Kloun, təlxək özünü psixoloq adlandırır. Yazıq bizim vətəndaşlarımız onları görüb ona görə fikirləşirlər də. Müxtəlif verilişlərdə, həkim verilişlərində, həkim mövzusunda çıxır, psixoloq olmaya özünü psixoloq kimi təqdim edir. Niyə bunlara qarşı bir ölçü götürülmür? Niyə? Təbii ki, bu məsələ Təhsil Nazirinin problemi deyil, Səhiyyə Nazirliyində problem deyil, çünki psixoloji xidmət ora deyil. Heç olmasa, bəlkə Sosial Müdafiə Nazirliyi bundan ciddi məşğul olsun. Yəni, kimi özlərin psixoloq adlandırıb, psixologiya elminin adını batırırlar. Məncə, psixoloq İnsanın əl kitabçasıdır. Necə ki, biz hansısa bir əşya alanda onun təyinat kitabçası olur ki, bunu necə istifadə edirik? Psixoloq da insanın təyinat kitabçasıdır. Əgər bu cümlənin mahiyyətini tam olaraq anlaya bilsək, psixoloqa niyə getməli olduğumuzu da anlayarıq. Psixoloqlara inamsızlığın, başqa sözlə desək, bu peşə sahiblərinin fəaliyyəti barədə məlumatsızlığın digər səbəbi isə onlara əsasən nevroz və ya digər xəstəlikləri olan şəxslərin üz tutması ilə bağlıdır. Elə müraciət edənlər də bəzən gözlədikləri nəticəni əldə etmədikdə problemin psixoloqda olduğunu düşünürlər. Lakin unudurlar ki, bir çox hallarda ağır xəstəliklər də elə xırda psixi pozuntulardan, stresdən yaranır. Bunun üçün isə birinci növbədə psixoloqa müraciət etmək lazımdır. Və sonda, paytaxtın Yasama rayonu ərazisində hər kəsin ətçilər kimi tanıdığı ərazidə obyektlərin sökülməsinə başlanılıb. Bu isə həmin ərazidə çalışan şəxslərin narazılığına səbəb olub. Onların sözlərinə görə heç bir xəbər edilmədən obyektlərin sökülməsinə başlanılıb. Aidiyyət qurumun nümayəndələri isə bunun əksini deyir. Yasaman rayon ərazisində, Məhəmməd Xiyabani küçəsində hər kəsin ətçilər kimi tanıdığı ərazidə obyektlərin söküntüsünə başlanılıb. Zəng eləyib, uşaq xəbərdarlıq eləyib ki, zəng elədi ki, tez özünüzü çatdırın, obyekti dağıdırlar. Bir adam gələr, deyər ki, mən obyekti dağıdıram. Mənim də burada balamın gözü var. Burada neçə dənə ailə bu evə baxır. Ən azından bir gün iki gün vaxt verin, xəbərdar verin, qoyun cəmaat uçsun. Mən nə deyirəm, mənim özümdə uçurdum sakinlərə. Onu nə qırmalısınız ki? Nəyə görə qırırsınız? Yəni bunu tikəndə hamısı bilirdi. 30 ildə bilirdi ki, biz işləyirik. O vaxt da çörək yeyirdik. İndi oldu, onlar yemək yer, biz yemək yeyə bilmirik. Bizə heç xəbərdarlıq olmuyub. Xəbərdarlıq olsa da neynəməliyik? Elə qəfildən bugünkü gündə tökülüşüblər, bax bu haqqı hesabı yaradıblar. Bakı Şəhər İcra Hakimiyyəti Ticarət və Xidmət Departamentinin əməkdaşları tərəfindən dəfələrlə sahibkarlara xəbərdarlıqlar olunub, bildirişlər verilib, lakin buna məhəl qoymayıblar.
Həmçində Yasamal rayonu üzrə hakimiyyətinin əməkdaşları birgə fəaliyyət göstərmişik, bildirişlərimizi vermişik. Heç bir məhəl qoyulmayıb, lakin artıq vətəndaşların da, belə deyə, sakinlərin də dəfələrlə yazılı və şifahi müraciətlərindən daha sonra biz tədbirimizi başlamışıq. Burada bildirilir ki, yəni piyada səkilərini zəbt edən bütün kafelərdə təmizlik işləri görüləcək və piyadaların rahat hərəkət etməsi üçün bu səkilərdə olan bütün obyektlər eyni zamanda piş taxtalar sökülərək götürüləcək. İnsanların haqlı narazılığına görə ki, insanların piyada gediş-gəlişi zəbt olunub, həm də antisanitariya olduğuna görə hələ ki, biz insanların piyada gediş-gəliş yollarını təmizləyib burada təmizliyi aparıq. Bildim, obyektlərin bəs sökünüsü nəzərdə tutulur. Bildiyiniz üçün bura obşdelin ərazisidir, zəbt eliblər, qeyri-qanuni obyektlər çıxıblar. Nə vaxt məhkəmənin qərarı çıxsa, əgər söküntü barədə qərar verilsə, əlbəttə ki, yəqin ki, söküləcək. Söküntünün aparılmasında məqsəd piyadaların gediş-gəlişi üçün nəzərdə tutulan səkilər, qanunsuz fəaliyyət, uzun müddətə qanunsuz fəaliyyət göstərən obyektlərin, istimai yaşayış obyektlərinin qarşısında yerləşdirilən piş taxtalar, stol-stullar və sallaqxanalardır. Beləcə buraxılışımızın sonuna gəldik. Çatdıq. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Pay vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Citynetdə 10-cu, Konnektivdə 2-ci, KTV-də analog yayımında 12-ci. Rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımında 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək. Sağ olun, gecəniz xeyir qalsın.